Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasət bloqer Orxan Ağayevəm. Bilirsiniz ki, bu günlər İlham Əliyev Livana 1 e, milyon dollar pul yardımı ayırdı və Xudaferin körpüsünə 1 milyard farslara pul verdi ki, həmin körpülər tikilməlidir. Daha sizə nə sübut lazımdır ki, İlham Əliyev Ermənidir? Ermənidən amələ gəlib boğraş. Azərbaycan xalqına 190 manatı verməyən bir şərəf. Azərbaycan qadınları, Azərbaycan körpələri evlərində acından yata bilmirlər. Həmin o körpələrin ahı maliəsi tutacaq səni İlham Əliyev. Çünki sən Azərbaycan xalqına xəyanətçilik eləmisən. Sən çox şərəfsiz, aulçaqsan. Çünki sən biqeyrətsən, sən bilmirsən ki, vətən sevgisi nədir, ana nədir, bacı nədir, ata nədir, ay oğraş, Azərbaycan xalqının pullarını şaqqaşaraq, şaqqaşaraq belənsinə ermənlərə paylamaqla deyil, sən həmişə ermənlərə arxada ayaq olmusan, munun cavabını Azərbaycan xalqı səndən bir gün soracaq, həmişə demişəm sənə. Yenə də deyirəm və deyirik də sənin axırın səhtdandan da, qəttafdən də, Çavşeskindən də pis olacaq səni o ağibət gözləyir. Artıq sən yetişmisən, sən çox şərəfsiz, alçaq və bir qeyrət bir insansan, eləcə də sənin hakimiyyətin bəli. Və əziz Azərbaycanlılar, görün bu oğraş Azərbaycan xalqına 190 manat vermədi, amma Livanda ermənilərə 1 milyon yardım payı göndərdi. Eləcə də Xudaafərin körpüsünə 1 milyard vəsait ayırdı. Daha bundan artıq sizə nə subut, nə dəlil. Erməni kilsələrinə qaz verənlər boğuraşlar deyilmi? Amma Azərbaycanda insanlarımızı susquz qoyublar Bakı kəndlərində binəqədə də Eləcə də qazımız yoxdu və benzin də bahalaşdı. Bəli, Azərbaycan xalqı əgər azad yaşamaq, yaxşı yaşamaq, öz haqqlarını qorumaq istəyirsə, yalnız bu hakimiyyət devriləndən sonra onu quracaq və öz haqqınızı tələb eləyin bu xain hökumətdən.